Prezident İlham Əliyev rəsmi Facebook səhifəsində 9 noyabr Azərbaycan Respublikasının Dövlət Bayrağı günü münasibəti ilə video çarx paylaşıb. Video çarx bayrağımız mübarizə əzmimiz, zəfər sorağımız, istiqlaliyyət səlnaməmizdir cümləsi ilə təqdim olunub. Həmin görüntüləri sizə təqdim edirik. Bizim bayrağımız bizim gurur mənbəyimiz. Bizim bayrağımız bizim canımızdır, bizim ürəyimizdir. Eşq olsun Azərbaycan bayrağına. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Abşeron rayonunun Saray qəsəbəsindəki yeni yaşayış binalarından alınmış daha 40 mənzil şəhid ailələrinə Qarabağ müharibəsi və 20 yanvar əlillərinə təqdim edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Vüsal Nəsirli şəhid vərəsələrinə bir dəfəlik ödəmənin verilməsi proqramının da artıq 96% icra olunduğunu, 11.740 şəhidin 17.500-ə yaxın vərəsənin ödəmə ilə təmin edildiyini bildirib. 2018-ci ildə 265 müharibə əlili Nazirlik tərəfindən avtomobillə təmin olunub cari ildə nəzərdə tutulduğundan 3.2 dəfə çox olmaqla 600-ə yaxın avtomobilin verilməsi planlaşdırılıb ki, onlardan artıq 427 avtomobil təqdim edilib. Bloger Mehman Hüseynov bələdiyyə seçkilərində iştirak etmək üçün namizədliyini irəli sürüb. O, Qaraçuxur bələdiyyəsinə namizədliyini irəli sürüb və noyabrın 7-sində 31 saylı Suraxanı 2-ci dairə seçki komissiyasından imza vərəqlərini götürüb. Mehman Hüseynov sabahdan imza toplama kampaniyasına başlayacağını deyib. 31 saylı Suraxanı 2-ci dairə seçki komissiyasından xəbəri təsdiqləyiblər, qeyd edək ki, 2019-cu ilin dekabrın 23-də Azərbaycanda bələdiyyə seçkiləri keçiriləcək. Bu qərarı mən artıq aylar əvvəl də vermişəm və düşünündüm ki, artıq mən Qarasur ərazisində ümumiyyətcə doğulmuşam, orada böyümüşəm və həmin ərazinin çox ciddi problemləri var və düşündüm ki, artıq əgər xalqın dəstəyini hiss edirəmsə, xalqın dəstəyini görürəmsə, mən düşünürəm ki, artıq birbaşa xalqa xidmət etmək üçün bir şans varsa onu yoxluyum və bu, yəni, gələcək planlar üçün, gələcək kariyera üçün bir ilkin addımlardır, mən belə düşünürəm. Ona görə də aylar əvvəl bu qərarı verdim ki, Qaraçuxur bələdiyyəsinə namizədliyimi irəli sürüm, artıq irəli sürmüşəm, indi imza toplamaq mərhələsindəyik. Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik İlçin Quliyev və baş prokuroru müavini hərbi prokuror əlahiddə general-leytinantı Xanlar Vəliyev Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Ermənistanla dövlət sərhədinin mühafizə və müdafiəsini həyata keçirən Qazax əlahiddə sərhəd diviziyasının hərbi hissə və bölmələrinə səfər edib. Bu barədə məlumatı Dövlət Sərhəd Xidməti yayıb. Səfər çərçivəsində əlahiddə sərhəd diviziyasının struktur qurumlarının xidməti döyüş fəaliyyəti yoxlanılıb, sərhəd döyüş məntəqələrində şəxsi heyətlə görüşülüb, xidməti və yaşayış şəraitinə baxış keçirilib. ABŞ ATƏT-in Minsk qrupu həmsədrlərinin işinə çox böyük əhəmiyyət verir və digər həmkarlarımız kimi münaqişə tərəfləri ilə birlikdə Dağlıq Qarabağ probleminin sülh yolu ilə həlli üçün səylərimizi davam etdirməyə sadiqliyimizi bəyan edirik.
Bunu ABŞ-ın ATƏT-dəki səfiri James Gilmore ATƏT-in daimi şurasının noyabrın 7-sində keçirilən iclasında həmsədrlərin Dağlıq Qarabağ münaqişəsinin nizamlanması ilə bağlı təqdim etdiyi hesabat ətrafında müzakirələrdə çıxışı zamanı deyib. Səfirin sözlərinə görə, bir il əvvəl daimi şurada görüşdən sonra xeyli dəyişiklik olub. Diplomat son aylar təmas xəttində baş verən itkilərdən narahatlığını ifadə edib. Bu itkilərin davam edən münaqişənin insan həyatına başa gəldiyini göstərir. Gərginliyi artırır, tərəflər arasında inamsızlığı, düşmənçiliyi dərinləşdirir və davamlı bir həll yolu üçün perspektivləri azaldır. Eyni zamanda Ermənistan və Azərbaycan liderləri və Xarici İşlər Nazirləri arasındakı konstruktiv yüksək səviyyəli təmaslar bizi ruhlandırır. Gəlin, qeyd edək ki, bu salonda son görüşümüzdən sonra Valdayda Prezident İlham Əliyev və Baş Nazir Paşinyanı bir araya gətirdiniz. Daimi şuraya təqdim etdiyiniz son hesabatınızdan bəri Xarici İşlər Nazirlərinin Milan, Paris, Moskva, Vaşinqton və BMT Baş Assambleyasının Nyu-Yorkdakı sessiyası çərçivəsində 5 görüşünü təşkil etdiniz. Bu əlaqə səviyyəsi birbaşa və müsbət dividend yarada bilər, deyə James Gilmore bildirib. O, həmçinin razılaşmaları konkret hərəkətlərə çevirməyə çağırıb. Tərəflərin öz xalqlarını barışa hazırlamasının qarşılıqlı itham və günahlandırmadan çəkinməyin vaxtı çatıb. Birləşmiş Ştatlar təhlükəsizlik vəziyyətini sabitləşdirə biləcək və danışıqlar üçün daha konstruktiv mühit yaradacaq ehtimad tədbirlərini və ermənilərlə azərbaycanlılar arasında artan dialoqu dəstəkləyir. Dialoqda iştirak edən öz ölkələrinə qayıtdıqda təqib və cəzalandırma qorxusu olmadan bunu sərbəst şəkildə etməlidir, deyə o bildirib. ABŞ diplomatı əlavə edib ki, münaqişənin hərbi yolla həlli ola bilməz və status-quo qəbul edilməzdir. Birləşmiş Ştatlar iştirakçı dövlətlərin bölüşdüyü Helsinki yekun aktında əks olunduğu kimi güc tətbiq etməmək və ya hədələməmək, ərazi bütövlüyü xalqların bərabər hüquqları və öz müqəddəratını təyin etməsi prinsiplərinə əsaslanan davamlı və dinç həll yolu tapması üçün tərəflərlə işləmək öhdəliyinə sadiqdir, deyə James Gilmore bildirib.